Amerika qravitasiya nüvə bombasının yeni versiyasını hazırlayıb. Bu, Rusiyanın səsdən iti silahına cavab kimi görünür. Bu haqda materialımız var. Amerika ordu komandanlığı Military Comportalına məxvi saxlanılan B-61 qravitasiya nüvə bombasının 12-ci versiyasının sınaqlarından danışıb. Amerika Silahlı Qüvvələrinin qərərgah rəisinin strateji imkanlar və nüvə silahlarının inteqrasiyası üzrə müavini General Jack Weinstein 26 mühəndis və uçuş sınaqlarının uğurla keçirildiyini deyib. Təkmilləşdirilən nüvə bombasının əvvəlkilərdən daha dəqiq və böyük dağıdıcı gücə malik olduğu bildirilir. Bu tip nüvə bombalarının hazırlanmasına hələ 1963-cü ildə başlanıb. Modernizasiya olunmaqla bu nüvə bombalarına yeraltı idarəetmə məntəqələrini, qazmaları da dağıtmaq imkanı verilib. Bu silah yaradıldığı ilk andan yüksək dəyiqliyi ilə seçilir. Yeni bombanın sınaqları zamanı hansı döyüş təyyarəsindən istifadə olunduğu deyilməsə də ehtimal olunur ki, bomba 5-ci nəsil çoxfunksiyalı F-35 qırıcılarından atılıb. B-61 qravitasiya nüvə bombasının 12-ci versiyasının 2020-ci ilə qədər silahlanmaya daxil ediləcəyi bildirilir. Amerika Birləşmiş Ştatları yeni aviabombaları Avropada, Almaniya, İtaliya, Türkiyə, Belçika və Niderlanddakı hərbi bazalarında yerləşdirməyi planlaşdırır. Kongresin hesablamalarına görə 2017-2046-cı il aralığında 30 il ərzində taktiki nüvə qüvvələrinin təkmilləşdirilməsi Birləşmiş Ştatlara 25 milyard dollara başa gələcək. Yeni nüvə bombasının hazırlanması Amerikanın Rusiyanın yeni səsdən iti silah yaratmasına cavab kimi görünür.